Məsuliyyət də bildirirəm ki, Uyledar qəsəbəsi, yəni kiçik bir qəsəbədir, 1,8 kvadrat kilometri bir ərazidir. Orada kömür şaxtaları tapılından sonra, elə adından da görsənilir də, Uyledar, yəni Uyl verən, kömür verən bir qəsəbədir. Ukrayna Silahlı Qüvvələrinin nəzarətində deyil. Ukrayna Silahlı Qüvvələri, deməli, mühasirə şübhəsi, mühasirə təhlükəsi olduğuna görə şəhərin tam kənarındadırlar, tam şimal hissəsindədirlər. Bu belədir. Rusiya şəhərin cənub-qərb və şimal-qərb hissəsində bəzi yerlərdə, bəzi binaların üzərində bayraqlar qaldırılır, amma şəhər böyük mənada boz zonadır. Yəni, Ukrayna Silahlı Qüvvələri bunu gizləmirlər. Ukrayna Silahlı Qüvvələri onların qarşısında qoyulan tapşırıqları, mən deyərdim ki, dəfələrlə, artıqlaması ilə yerinə yetirdilər. Düşmən tərəf doğrudan da çox ağır itkilər verdi. Təxminən bir neçə gün öncə mən oradan gələn bir nəfərlə, yəni özümün bizim Zabitlər Birliyinin də üzvüdür. Necə deyirlər, ehtiyatda olan zabit deyil bizi kimi, o iş başında olan zabitdir. Deməli, o and içdi ki, bütün şəhərin ətrafı Rusiya Silahlı Qüvvələrinin canlı meyitləri və texnikaları ilə doludur. Yəni, böyük bir qəbristanlıq da dedi ora, dedi ki, orada böyük bir qəbristanlıq yaradıb Ukraynalılar. Bu belədir. Yəni, Ukrayna Silahlı Qüvvələri, biz hər zaman danışırıq sizlə. Konkret yaşayış məntəqəsi uğrunda müharibə aparmırlar. Ukrayna Silahlı Qüvvələri düşməni tükəndirmək müharibəsi aparırlar. Və bu mənada, məsələn, Uyledarın qarşısında qoyulan tapşırıq 2 il, 8 ayda, yəni 2-ci ayında 10-cu aydır, bəli, 2 il 8 ay, 32 ay Uyledar müqavimət göstərdi, amma Uyledar doğrudan da strateji yerdir, Valnavaxa rayonunun sonuncu belə deyə, yaşayış məntəqəsi idi və dəmir yol xəttinə oradan, yəni Qovşaqdır Valnavaxa, Azov dənizinin şimal hissəsində gedən dəmir yoluna nəzarət edə bilirdi, çünki 18 kilometr, 19 kilometrə qədər oradan, deməli, Uyledardan Valnavaxaya, o dəmir yol mərkəzinə məsafə var. Və bu mənada orta artilleriyası və orda artilleriyası və reaktiv mərmilər çatırdı. Ona görə dəmir yolun kəsmişdi. Bu mənada Uyledarın itirilməsi təbii ki, itkidir. Hətta mən dərdim, müəyyən mənada bir strateji itkidir. Amma böyük mənada hansısa nəyinsə dəyişməyindən söhbət getmir. Çünki Uyledardan aşağı hissədə, yəni o dəmir yol hissəsi də onsuz da Rusiyanın nəzarətində idi. Amma müharibə davam edir. Bugün, məsələn, dünən axşam da, bugün səhər də həm prezident, həm nə bilim, bizim müdafiə nazirimiz Rüstəm İmirov da bildirdilər, Ukrayna öz silahlarını inkişaf etdirir və mən belə görürəm ki, və alınan məlumatlar da onu oxşayır ki, Ukrayna tərəf F-16-lardan artıq istifadə edir. Yəni, bu faktdır. Çünki bilirsiniz, dünəndən BMTV-nin yeni baş katibi Niderlandın keçmiş baş naziri Mark Rutte-dir. Dünəndən o öz vəzifəsini icrasına NATO-nun başladı. NATO-nun baş katibi. Bəli, NATO-nun baş katibi. O daha radikalı bir insandır və təsəvvür edin ki, elə o baş nazir olmağa başlayanda Niderlandın hava layneri, yəni Boeing-i vurulmuşdur Donetsk vilayətində. Ona görə Niderland bizə birinci F-16-ları verən dövlətdir və F-16-ların verilmə mərasimindən təxminən bir iki həftə öncə deməli Mark Rutte Kiyevdə idi və o bildirdi ki, biz ona görə F-16-ları veririk ki, siz bizim də qisasımızı alarsınız. Bu mənada Ukrayna tərəfin hansısa bir təşvişindən yaxud nədənsə söhbət getmir. Ukrayna tərəf silahlanır, ona yeni silahlar verilir. Təbii ki, yenə də siz bayaq verdiyi sualın üstə qayıdaq ki, İsrail-İran, İran-İsrail müharibəsi bu mənada xəbər başlıqlarından Rusiya-Ukrayna müharibəsini çıxardır. Amma bu o demək deyil ki, Ukraynaya edilən yardımlar gələn silahların arası kəsilir. Sadəcə olaraq ən birinci məsələ kimi qeyd olunmur, belə deyək. Baş verənlər bundan ibarətdir, amma Kursk vilayəti ərazisində təbii ki, Rusiya tərəf heç nəyə nail ola bilmir, itkiləri var, müəyyən mənə daha da bir 5-6 kəndə elə diri yandırıblar ki, gör biz burada nəsə edirik. O da yəni Rusiya ictimaiyyətinə, televiziyasından göstərmək üçündür. Amma böyük mənada orada nəsə etmək, özdə yəni havalar var. İndi bu dəqiqə mən sizinlə danışanda cəmi 14 dərəcə isti var, gecələr temperatur düşür 10 dərəcədən də aşağı. Artıq nəmişlik başlayıb, artıq meşələr keçilməz olacaq birazdan da. O zona ümumiyyətcə sıx meşəliklərdir və
bataqlıqlardır. Yəni bunu hamı bilir, o istiqaməti tanıyan insanlar. Bu mənada Rusiyanın yaxın zamanlarda öz ərazilərindən Ukrayna silahlı qüvvələrini çıxartmaq ehtimalı çox kiçikdir. Çox çox zəifdir mən deyərdim. Azdır. Həm də ora gətirilən daşınan silahlı qüvvələr ayrı-ayrı silahlı hərbi hissələrdən, ayrı-ayrı qoşun növlərindəndir və orada əməliyyatları keçirmək həm federal təhlükəsizlik xidmətinə tapşırılıb böyük mənada, amma ordu əməliyyatlarının, aviasiya əməliyyatlarının, artilleriya əməliyyatlarının təbii ki, federal təhlükəsizlik xidməti yerinə yetirmir. Onu ordu edir. Bu mənada orada da yenə uzlaşmamalar var və Rusiyanın doğrudan da öz ərazilərində nələri seçmək gücündə, iqtidarında deyil. Amma Donbas istiqamətində təbii ki, gözlənilən və prezident Amerika Birləşmiş Ştatlarında prezident seçkiləri ərəfəsində yaxud ondan sonraki günlərdə gözlənilən Ukraynanın ikinci samiti yaxud Çin-Braziliya təklifi yaxud Türkiyə təklifi yaxud Macaristan təklifi yaxud Almaniya təklifi 6-7 belə təkliflər var. Yəni bu sülh sazişi ilə bağlı. Amma Ukrayna tərəf təbii ki buna razılaşmır və Ukrayna tərəfin istədiyi öz ərazi bütövlüyünü təmin etməkdir və buna əminlik var. Və bu mənada da mən bir də xəbər də bildirim ki, yəni bir neçə gündür ki, bu həftənin əvvəlindən başlayaraq Ukrayna tərəfin siyasi establishmenti və Ukrayna media məkanında gələn il may-iyun, ola bilsin aprel-may, yəni bu üç ayın birindən Ukraynada prezident seçkilərinin keçirilməsi ilə bağlı danışıqlar var. Və prezident seçkilərindən sonra parlament seçkilərinin də keçirilməsi də yəni gündəmdədir. Bu mənada hər halda siyasi elitada bir tərpənti var, yəni bu mənada müsahibələr verilmək, qruplaşmalar. Çünki bizim seçki qanunumuz təbii ki, təkmilləşdirilməlidir, insanlarımız yerlərin çox dəyişiblər. Təbii ki, majoritar dairələr yəqin olmayacaq, proporsional seçkilər olarsa, partiyaların keçid həddi, təbii ki, blokların keçid həddindən 2-3% fərqlənəcək. Bundan bağlı, deməli, biz hər gün, şəxsən mən dönər bir 4-5 görüşdə olmuşam bu mənada, nələri təklif edilməlidir, hansı formada obyektiv olaraq, yəni siyasi partiyaların hamısının parlamentdə təmsil olunması məsələləri gündəmdədir. Onu demək istəyirəm ki, Ukrayna tərəf qələbəsinə əmindir və qələbə sazişi, sülh sazişinə qələbə sazişi deyir və bildirir ki, sülh ancaq Ukraynanın qələbəsindən sonra ola bilər. Bu mənada qərbdəki dostlarımız təbii ki, bizim yanımızdadırlar. Bu günlərdə xəbər başlıqlarından Ukraynanın ikinci cərgəyə və yaxud paralel cərgəyə keçməsinin səbəbi də yenə də İsrail-İran müharibəsidir. Amma bunlar da necə deyərlər, yəqin ki, elə bilirəm bu faza İsrail-İran müharibəsi bir neçə dəfə raket hücumlarından başqa deməli artıq hansı əməliyyatlar olacağına inanmaq olmur. Çünki İranla İsrailin birbaşa quru sərhədi yoxdur. Onların arasındakı məsafə, quru sərhəd olan məsafə təxminən 1500 kilometrdir Livan üzərindən. Bu mənada, yəni, belə asan deyil. Ukrayna məsələsi istənilən halda, yəni yaxın günlərdə keçiriləcək. İndi hansısa formada, hər halda Amerika Birləşmiş Ştatlarının rəhbərliyi bildirir ki, biz sizə silah vermişik. Yəni silah vermişik, təbii ki, icazəni gözləyin. İndi icazəni ola bilsin, xanım Harris prezident olarsa onun üçün saxlayırlar ki, ona bir dividend olsun, siyasi onun bir dəstək olsun ki, o qərar verdi. Yox, əgər tutaq ki, Harris xanım seçkiləri uzursa, istənilən halda, bugünkü prezident yanvarın 20-sinə qədər səlahiyyətlərini icra edir, o bu icazəni verəcək. Başqa cürə, məsələn, sırağa gün prezident Biden bildirdi ki, Ukrayna qalib olacaq. Əvvəl deyirdilər, Ukrayna uduzmamalıdır. Və deyirlər, Rusiya udmamalıdır. Bütün əgər baxsaz bəyanatlara, əvvəl bütün bəyanatlar belə idi. İndi bu günləri deyirlər ki, Ukrayna qalib olacaq. Yəni, Bidenin sonuncu Ukraynanın bağlı verdiyi sırağa günkü fikir bundan ibarətdir və bunun qələbə addımlarının yanında həmişə biz olacaq. Bu günləri, dünənləri, daha doğrusu, Britaniyanın keçmiş, məsələn, müdafiə naziri, spiker, hamısı, bəziləri deyirlər, Ukrayna, məsələn, NATO qüvvələri göndərməliyik. Belə danışıqlar getdikcə deyirlər, intensivləşirlər. Ukrayna, məsələn,
Yeni növ aldığı yeni növ silahlar təbii ki F-16'lar üçün əvəzsiz silahlardır və onlarla Rusiya ərazisinə həm dövlət sərhədi boyu, həm də dərinliklərə hücum etmək mümkündür. Yox, əgər buna icazə verməyəcəklərsə, niyə bu silahları verirlər? Və bu suallar hamısı necə deyirlər, gündəmdədir. Bu mənada Rusiyanın hansısa uzun müddətli tutaq ki, burada özünün, nə bilim, qoşunların qorumaq, saxlamaq, yaxud burada durmaq imkanında olduğu şübhəlidir. Təbii ki, çox ağır itkilər hesabına nələrəsə nail olur, çox ağır itkilər hesabına, Afət xanım, doğrudan da belədir. Amma burada uzun müddətli, yaxud dayanıqlı nəsə etmək gücündə deyil. Bunlar hamısı gözümüzün qarşısında baş verir, yeni paketlər açıqlanır və yeni paketlərdə doğrudan da Ukraynanın illərlə olmasa da aylarla, heç olmasa il yarım, iki ildə yalvardığı, istədiyi silahlar bugün həmin paketlərdə var. Yəni, və getdikcə bu siyahı da çoxalmaqdadır və təbii ki, yenə də yaxın günlərdə gözləntimiz bundan ibarət ki, yenə də prezident seçkilərinə yaxınlaşdıqca Amerika Birləşmiş Ştatlarının siyasi hakimiyyəti təbii ki, bu tipli köməkləri getdikcə çoxaldacaq.